Dərsimiz present continuous və past continuous haqqında olacaq. Present continuous və past continuousun düzəlməsi, istifadə yerləri. Bu haqda bütün xırdalıqları sizə çatdırmağa çalışacağım. Başlayaq ilk öncə present continuous. Bu vaxtı göstərir. Yəni hərəkət bu dəqiqə biz danışan zaman mən dərsi izah edirəm, siz qulaq asırsınız. Yəni bu dəqiqə mən edirəm, siz də bunu dinləyirsiniz. Hal-hazırda baş verən hərəkətlərlə bağlıdır məhz. İndi isə present continuousun düzəlməsinə baxaq. Present continuousu düzəldərkən mütləq birinci cümlədə mübtəda gəlməlidir. Cümləmizin mübtədası məsələn şəxslər də ola bilər. Məsələn, I, you, he, she, it şəxs yazmayıb. My students yaza bilərəm məsələn. Bircə dəqiqə yazım. My students yaza bilərəm. Sonra to be'nin indiki zaman forması am, is, are-dan hər hansı bilir. Məsələn, my students are. Sonra isə ing-li feilimiz. Ing-li feilimiz məsələn burada reading-dir. My students are doing their best. Mən şagirdlərim əlindən gələnlərin ən yaxşısını edirlər. Do-dan sonra ing-li feil oldu. Yəni, daha doğrusu do-ya ing əlavə elədim. Oldu ing-li feilimiz. Eyni qaydada baxa bilərik nümunələrə. I am reading, you are reading, he, she is reading. My students da cəmdə olduğu üçün are yazdım. My student olsaydı is yazacaqdım. Yəni quruluş eynidir. Dolay yoluna bir də təkrarlayaq. İndiki sadə davam edici zamanı düzəldərkən mübtəda, feil, to be'nin zaman forması əmizar və feil ing-ni düzəldəcəyik. İnkarında isə, negativ formasında isə notdan istifadə edəcəyik. Sualda isə am, is, are keçir cümlənin əvvəlinə və yaxud da belə deyə bilərsiniz ki, mübtədadan önə keçir. Bu da təməl bildiyimiz to be'nin qaydasıdır demək olar ki. İndi isə baxaq ing-in əlavə olunma qaydası, yəni spelling rulesa baxaq. Ing-in əlavə olunma qaydası burada asandır. Məsələn, bircə dəqiqə. Burada rahatdır. Məsələn, feilə normal bir dənə ing-ni əlavə edirik. Olduğu kimi. Yəni normalda play olur playing. Read bayaq da var idi, olur reading. Work, working. Amma əgər sözün sonu i hərfi ilə bitirsə, biz o i-ni tulluyuruq. Sonra ing artırırıq. Making, artıq i-miz yoxdur. E-ni tulluyuruq. Writing, yenə i-ni tulluyuruq. Dancing. Məsələn, bu da sözün sonu i ilə bitirsədirsə əgər, deməli i-ni atacağıq, sonra ing əlavə edəcəyik. Belə qısa sözlər, bax belə balaca sözlər. Bunu əlavə olaraq sit yoxdur, söz var. Set yazaq. Set, cut, put, bu tip sözlər. Yəni, sonuncu tək hecalı olsun, sonuncusu tək samitlə bitsin. Baxın, əsasən bunlar belə ağlıma gələnlər tınan oldu. Yəni, tək bir samitlə bitir. Baxın, m tək b ilə bitdi, m-lə, t ilə bitdi. Bu da tək hecalıdır. Baxın, məsələn, cost. Amma bax, iki dənə samit var. S və t var. İki dənə samit var. Bunu normal elə ing artıracağım. Amma sonu belə təkdirsə, orada mütləq qoşalaşma gedir. Bu hərfləri, sonuncu hərfləri qoşalaşdırırıq. Bax, burada da qoşalaşıb. Swimming, sitting, running. Mütləq qoşalaşır. Sonra isə ing-ni əlavə edirik. Və sonuncu qaydamızda, əgər sözün sonu, baxın, I və i ilə bitirsə, bunu atırıq, yerinə bir dənə y yazıb, sonra ing əlavə edirik. Baxın, lying, dying. Bunlar düşür, yerinə y hərfi əlavə olunur və ing sonradan artırılır. Buna diqqətlə baxın ki, burada, məsələn, testlərdə var, məsələn, lay the table sözüdür. Orada variantlarda belə də yazılır. Belə də yazılır. Belə də yazılır. Bu
uzanmaqdır, söykənməkdir. Stolu söykənirəm olmaz ki, stolu süfrə açıram olar. Bu isə süfrə açmaqdır. Deməli, mən ayıncını əlavə edəndə həmişə bu nədir deyib çaşıb qalmayın da ki, bu nədir? L-y-ing bu nədir? Belə deməyin də. Deyib başa düşün ki, deməli bunun nə imiş ki? Bu lay sözüymüş ki, qoşaydı düşdü. Onun əvəzinə ay əlavə edib, vay əlavə edib ayıncı artırıblar. Testlərdə də qarşınıza çıxanda çaşqınlıq yaranmasın sizdə. Davam eləyək. İndi isə istifadəsinə baxaq. Baxın, birinci baxıram buna. Hadisə action happening now. Hadisə now indi olub. Right now bu dəqiqə olub. At the moment olub, hal-hazırda olub. Hadisənin bu dəqiqə olduğu konkret olaraq sözlə bizə göstərilib. I'm watching TV now. I'm watching TV right now. She's cooking dinner at the moment. Hal-hazırda yemək bişirir, hal-hazırda televizora baxıram. Normal zaman zərfində görürəm. Bu dəqiqə hərəkət baş verdi. Zaman zərflərində indi göstərəcəm hamısını. Zaman zərfinə normal hadisənin indidə baş verdiyini bilirəm. Temporary situation nədir? Müvəqqəti hərəkət. Mən normalda Bakıda yaşayıram, amma bu il mən yaşayıram Londonda. Bu günlərdə normalda mən ingilis dili öyrənirəm, amma bu günlərdə mənə fransız dili lazımdır. Oturmuşam fransız dili öyrənirəm. Bu müvəqqətilik anlayışı bildirir. Müvəqqəti bir hərəkətdir. Bir həftə, 2 gün, 3 gün, 5 gün sonra bitəcək. Sadəcə hal-hazırda nə bilim Fransadan qonaqlarım gələcək, oturmuşam onlardan ötürü təməl sözlər zad öyrənirəm ki, bundan əlaqə qura bilim. Yəni bu günlərdə onunla məşğulam, sonra yenə bir tempimdə öz işimlə məşğul olacağam. Yəni müvəqqətilik. I'm living in London this year. Bu il Londonda yaşayıram. She's studying French these days. Bu günlərdə mən fransızca öyrənirəm. Normal bu qaydada gedir. Keçdik future arrangement with time. Gələcəkdə anlaşmalar, yəni arrangement edirəm. Yəni öncədən gün təyin edirəm, öncədən planlaşdırma edirəm. Time verilməlidir, yəni vaxtla olmalıdır, mütləq vaxt olmalıdır. Məsələn, mən planlaşdırmışam ki, saat 5-də, axşam saat 5-də, sabah saat axşam 5-də Johnla görüşəcəm. Bu öncədən planlaşdırılıb da, John orada oturub məni gözləyir. O zaman deyirəm, I'm meeting John tomorrow at 5 p.m. Sabah axşam saat 5-də mən Johnla görüşəcəm. Və yaxud da planlaşdırmışam, təyyarənin vaxtı mən elə kefim istəyəndə getməyəcəm ki, bu öncədən biletini alıram, bir planlaşdırıram. Next Monday, gələn bazar ertəsi, we are flying to Paris. Biz gələn bazar ertəsində Parisə uçuruq, Parisə gedirik. Bu öncədən planlaşdırılmış bir hərəkətdir. Ona görə də gələcək zamanın əlaqəsi var. Amma davam edici zamanda verirəm. Niyə? Çünki öncədən planlaşdırılmış hərəkətlərdir. Testdə görəndə, təzə topluluqda da var bu testlər. Testdə görəndə zaman ifadələri tomorrow gəlir. Uşaqlar deyir ki, mən biz o testləri yaza bilmədik. Orada gələcək zaman video yox idi axı, bəs nətər yazım? Davam edici zamanda da gələcək anlayışı var. Ona görə davam edici zaman götürürsünüz həmin testlərdə. Bayaqdan dedim, zaman ifadələrinə baxacağıq. Baxaq. Now, indi, right now, indicək, currently, hal-hazırda, at the moment, hal-hazırda, today, bugün, this week, this month, this year, this Monday, nə istəyirsiniz deyə bilərsiniz. This-lə olan hər hansı bir ifadə, bunlar da davam edici zaman ifadəsidir. Orada da davam hərəkəti müvəqqətiliyi var deyə zaman zərflərindən istifadə edirik. Bir dənə buna baxaq. Imperative words nədir? Əmr bildirən sözlər. Əmr bildirən sözlər, imperative wordslər. Məsələn, deyə bilərəm ki, bu dəyişim. Heç şey yazmıram, listen, look yazmıram, yazıram be quiet. Ya da be quiet yazmayayım, yazım. Bir dəqiqə. Bir dəqiqə. Yazaq ki, be carefully. Be carefully. Dikkatli ol. You are doing an important
task. Sən vacib bir tapşırıq eləyirsən. Diqqətli ol. Be careful deyirəmsə, burada mən əmri göstərirəm. Əmr ifadəsidir. Look və listen kimi əmr ifadəsidir və mən əmr ifadəsini görürəmsə, orada da bir dəqiqə, orada doing. Okay. Doing. Mən orada da am, is, are və fe'l ing-lə istifadə edib düzəldirəm. Davam eləyək. Past continuous, yəni keçmişdə olan hərəkətləri. Bir dənə şeyə diqqət edirsiniz ki, past continuous da spesifik bir vaxt, yəni müəyyən bir vaxt aralığı göstərməliyik. Normalda biz deyəndə deyirdik dünən, amma artıq dünən deyə bilmərəm. Dünən konkret bir vaxtı göstərməliyəm. İlk öncə düzəlməsindən danışaq, onun da danışacağım. Düzəlməsinə baxırıq. Yenə eyni qaydada. Mübtəda to be'nin, yəni be'nin keçmiş forması, be'nin keçmiş forması da bilirik ki, artıq was, were-dür. Be'nin keçmiş forması və yenə indikidə olduğu kimi fe'l ing ilə. I was reading, you were reading. Yəqin ki, I, you, we, he, she, itlə, bunlarla, yəni şəxs əvəzliklərlə was, were-nin işlənməsinin xəbərdarıq. Əgər xəbərdar deyilsinizsə, onları da videolarda təzədən izləyə bilərsiniz. Deməli, bunun da əvvəl biz indikidə nə dedik? Dedik ki, sualda am, is, are cümlənin, yəni mübtədanın önünə keçir. İndi deyəcəyik ki, was, were mübtədanın önünə keçir. İnkədə nə demişdik? Am, is, are-dan sonra not artırılır. İndi deyəcəyik ki, was, were-dən sonra not artırılır. Eyni qayda davam edir. Were you having an important exam? Sən vacib bir imtahan verirdin. Deyirsən, yes, I was having. Bəli, mən vacib bir imtahan verirdim. No, və no deməyək də elə. I wasn't having. Yəni, inkarlıqda da normalda notdan istifadə edirik. Təməl bildiyimiz qaydalarda olduğu kimi. İstifadəsinə baxaq. Dedik ki, bayaq elə başlayan kimi sizə dedim ki, mən spesifik bir vaxt olmalıdır. Yəni, spesifik bir time ifadəsi olmalıdır. Spesifik bir vaxt o deməkdir ki, artıq ağırdı, hə, tamam, oldu. Qırmızı idi, dedim, yaxşı görünməz. Okay. Spesifik bir vaxt olmalıdır. Yəni, mən artıq demirəm saat dünən. Deyirəm, dünən saat 5-də. Keçən gecə saat 10-da. Konkret bir zaman göstərirəm, yəni konkret bir saat verirəm. Mən bunu əgər tək yes-də də yazsaydım, belə verərdim ki, what did you do yesterday? Belə verərdim. Amma mən burada yesterday'ni görmürəm təkcə. Burada konkret bir saat görürəm. Təkcə bir saat gördüyüm üçün artıq bu keçmiş sadə zamanla çıxır. Olur nə? Davam edici zaman. Davam edici zamanda düzəldiyimdə was were-dən istifadə edədiyimiz üçün was were-ümüz də yerindədir. I was sleeping at 10 p.m. last night. Keçən gecə saat 10-da mən yatırdım. What were you doing at 5 p.m. yesterday? Dünən axşam saat 5-də nə iş görürdün, nə edirdin? Bu da konkret bir zamanı göstərdiyi üçün keçmişdə bir saat aralığı, bir dəqiqə, bir vaxt aralığı bizə verdiyi üçün bu da keçmiş davam edici zamanda olur. Yəni spesifik bir vaxt verildi. Deməli, bunun zaman ifadələri nə olacaq? At that time. At that time. Bu vaxtda. At that moment. O vaxt. Yesterday. Konkret bir saatla. Last night. At 10. Konkret bir saat var. Yesterday all day. Dünən bütün günü. When, while'dan isə əslində isə danışacağıq. Deməli, dolay ona biz nə öyrənmiş olduq? Biz bildik ki, zaman ifadəsi qalır. Konkret bir bizə konkret bir dəqiq bir şey göstərir. All day, bütün gün olduğu göstərilir bizim üçün. All day olduğu. Last night bizim üçün zaten keçmişdi. Bizə dəqiq bir vaxt verdi saat neçədəsə. Dünən olduğunu bilirdik, keçmişdi, amma dəqiq bir vaxt verdi, saat verdisə, bu artıq keçmiş davam edici zaman olur. Bayaq da dediyim kimi, baxaq indi uzlaşmalarımıza. Uzlaşmalarda biraz diqqətli olaq. Yəni, daha doğrusu biraz yox, çox diqqətli olaq.
When ilə while ilə bağlı ayrıca bir videomuz da var. Linkini yerləşdirərəm, onu da baxa bilərsiniz. Ayrıca bir də onun izahatı var. Səhv eləmirəmsə, test üzərində də izahatı olmalıdır həmin videoda. Bunun üzərində bir də üstündən deyək. Baxın, qələmi götürməmişəm. While varsa, while'dan sonra past continuous yazdım. Digər tərəfdə yazacağım past simple. Biz bilirdik ki, pastla past uzlaşır. Past simple. While I was reading, the phone rang. Mən kitab oxuyarkən telefon zəng çaldı. When past simple. Digər tərəfi də olacaq past continuous. I was reading when the phone rang. Telefon zəng çalanda mən kitab oxuyurdum. While'dan sonra hər iki tərəfi də eyni ola bilər. Yəni mən while'dan sonra past continuous yazıb cümlənin yenidən digər tərəfində past continuous da verə bilərəm. While I was studying, mən dərs oxuyarkən he was playing, o oynayırdı. İkimiz də eyni vaxtda, həmin vaxtda eyni hərəkəti eləyirdi. Sadəcə yox, mən burada dərs oxuyurdum, o orada oyun oynayırdı. Və yaxud mən hal-hazırda video çəkirəm, siz orada məsələn çay içirsiniz. Eyni vaxtda ikimiz də o hərəkəti eləyirik. Ona görə də hər iki tərəfi past continuous da verə bilirəm. Həmin hissədə bir çətinliyiniz olmaz. Keçirik bizim problemli məsələlərimizdən birinə. Bu biraz çaşdırıcı ola bilər uşaqlar üçün. Ona görə əslində diqqətlə yanaşsaq heç bir çətin tərəfi yoxdur. Birazca diqqətlə yanaşmaq lazımdır. Stative verblər var, sabit feillər, stabil feillərimiz. Bunlar davam edici zamanda işlənmir. Yəni hərəkət fiziki olaraq getmir. Məsələn, mən sevirəm. Mən fiziki olaraq heç bir iş görmürəm. Oturduğum yerdəyəm. Mən razıyam. Mən fiziki olaraq heç bir hərəkət yoxdur işin içində. Amma feildir. Həmin o feillər ki, fiziki hərəkət olmayan feillər stative verblər gedir. Bu stative verblərdən sonra da hətta burada biz noun-u görsək belə, noun sözünü və yaxud da right now sözünü görsək, indiki zaman sözünü görsək belə, davam edici zaman, daha doğrusu üzr istəyirəm. Davam edici zaman sözünü görsək belə, davam edici zaman zərflərini görsək belə, biz orada heç vaxt davam edici zamandan istifadə edə bilmərik. Cümlələrimiz olduğu kimi sadə zamanda yazacaq. I know the answer. Mən cavabı bilirəm. She has a car. Onun maşını var. They love pizza. Onlar pizzanı sevirlər. Yəni olduğu kimi sadə zamanda qalır. Yəni orada bizə zaman zərfi heç nəyə əhəmiyyət vermirik. Biz nəyi bilməliyik? Bu feillər. Ona görə deyirəm biraz problemlidir. Çünki biraz əzbərin üzərindədir. Biraz diqqətli yanaşmaq lazımdır. Gəl onda bu feillərlə tanış olaq. Zehni anlayışlar, zehni hallar, başa düşmək, bilmək kimi məsələn. Belə biraz saxlayarıq. Videonu dayandırarsınız. Feilləri əgər əlinizdə yoxdursa feillər, bunu qeyd kimi götürün. Mümkün qədər qabağınıza çıxa biləcək ən tez məktəb dərsliklərimizdə olan feillərdən istifadə etməyə çalışmışam. Bilməkdir, believe-dir, know-dur, remember-dir, understand-dir, think-dir, forget-dir, recognize-dir. Bunlar normal bildiyimiz feillərdir və çox istifadə olunan feillərdir. Bunlar zehni hərəkət bildirir, zehni anlayış bildirir və buna davam edici zamanda işləmir. Yəni mən deyə bilmərəm ki, I am understanding you, mən sizi başa düşürəm. Yox, I understand you, mən sizi başa düşürəm. Başa düşürəm, normal anlayıram. Burada davam edici anlayışı olmur. Hisslərimiz, bayaq da dedim, hisslərimiz duyğularımızla bağlı olan məsələ. Mən sevirəm, mən nifrət edirəm, mən bəyənirəm, mən arzulayıram, mən qorxuram, paxıllıq edirəm. Bunlar müvəqqəti hərəkət ola bilməz. Yəni biz axı nə danışdıq başdan? Danışdıq ki, davam edici zamanlarda müvəqqətilik anlayışı var. Konkret bir zaman aralığı var. Hal-hazırdadırmı? Dünən baş vermişdisə, konkret saat aralığı var. Dünən nə vaxt olmuşdu? Yəni bu mən səni dünən saat 2-də sevirdim olmaz axı. Yəni məntiq pozulur, düzgün olmur. Yəni insani keyfiyyətlərə uyğun gəlmir. Ona görə məntiq pozulduğu üçün ona normal zaman anladınız. Normal indiki zaman kimi yanaşılır və indiki sadə zamanda da işlənilir. Sahiblik mənası. Bir də burada ehtiva eləmək sözünə baxarsaq dəqiq. Ehtiva etmək tərkib hissəsi olmaq, özündə birləşdirmək deməkdir. Bəzən sözləri Azərbaycan dilində uşaqlar bəzi hissələrdə başa düşmədə çətinlik çəkir deyə onu izah eləyim
Dedim, ehtiva etmək tərkib hissəsi olmaq, özündə birləşdirmək, yəni özündə ehtiva eləyir, yəni onun tərkib hissəsində bunlar var. Onu biraz daha yaxşı şey eləyin, diqqətlə baxın. Content çünki dərsinizdə olan və istifadə olunan sözlərdəndir. Məsələn deyirəm ki, this book contains a lot of a lot of words deyə, a lot of tests deyə, quizzes deyə. Bu kitabın tərkibində çoxlu testlər var. Biz bunu davam edici zamanda versək, yəni cümləmiz qurtaranda testini çək, kitabın içindəki testlər yoxa çıxacaq və yaxud da lüğət yoxa çıxacaq. Yox axı. Bu daimilik anlayışı var. İndiki sadə zamanda olur. Deməli, bu feillərimizdə sahib olmaqdır, malik olmaqdır. Ən çox istifadə olunanları da yazmağa çalışmışam. Bir daha deyirəm, təkrarçılıq olmasın. Ona görə xahiş edirəm, yəni ən azından bilmədiyiniz sözləri qeyd götürün və yaxud da ki, ümumiyyətlə hamısını qeyd götürün. İnsan əl yazdıqca öyrənməsi daha yaxşı olur. Yəni imtahan verməyə hazırlaşırıqsa biz bunları daha dəqiq və detallı bilməliyik. Qavrayışımız, duyğu orqanlarımızdan etdiklərimiz var ki, məsələn, səslənməkdir, dadmaqdır, qoxu duymaqdır, yəni qoxulamaqdır, hiss eləməkdir. Bunlar davam edici zamanda işləmir. Məsələn, oxşamaq. Deyirəm ki, o anasına oxşuyur, məsələn. Oxşuyur da bu davam edici zamanda bu dəqiqə biz danışan vaxt oxşuyur. Cümləmiz qurtarandan sonra dəyişəsi deyil ki. Yəni o məntiqdən davam edici zaman anlayışı yoxdur. Ümid edirəm ki, videomuz faydalı olar sizə. Bundan əlavə olaraq sizin rəyləriniz bizim üçün dəyərlidir. Like eləməyi də unutmayın. Siz bəyəndikcə biz də motive oluruq. Biz də daha yaxşısını eləməyə çalışırıq. Və hər hansı bir sualınız olduqda sual verməkdən çəkinməyin. Kommentlərdə, rəylərdə bildirin bunları. Hər hansı bir istədiyiniz bölmə və yaxud tərəddüd elədiyiniz bir qrammer falan nə varsa rəylərdə bildirin. Biz sizin üçün onu yenidən hazırlamağa çalışaq. Hələlik görüşərik.